Keçmiş Milli Təhlükəsizlik Nazirliyi generallarının cinayət işində 100-ə yaxın zərər çəkmiş barışıq ərizəsi ilə məhkəməyə müraciət edib. Bu barədə mətbuatda MTN işi üzrə saxlananların vəkili İlyas Kərimov məlumat verib. MTN-in keçmiş yüksək vəzifəli zabitləri mütəşəkkil dəstə kimi öz qulluq mövqeylərindən sui-istifadədə ittiham olunurlar. İndi zərər çəkənlərin bu barışıq ərizəsi keçmiş generalların məsuliyyətini bir qədər yüngülləşdirə bilər. MTN işi üzrə məhkəmə proseslərini yaxından izləyən Femida 007 qəzetinin baş redaktoru Eyyub Kərimov bu cür səsli küllü olaylarla bağlı məhkəmələrin yüngülləşdirəcək güzəşli qərarlarını anlaşıqlı saymır. Mən düşünürəm ki, bu hakimiyyətə sərf edə bilməz və eləməməlidir. Onda belə götürür ki, hakimiyyət nədənsə çəkinir və nədənsə geri çəkilməyə məcbur. Çünki bildiyiniz kimi, həmin qurum çox böyük informasiya malik bir qurumdur. Onda dəyərdimi bunu boyda hakimiyyə salmağa? Bu boyda şeylər deyiləndən sonra ki, orada nələr baş verirdi? Orada yəni heç hansı mütəşəkkil dəstə fəaliyyət göstərdi. Bundan sonra geri çəkilmək hakimiyyətin zəifliyinə və müəyyən mənada qorxaqlığına dəlalət edir. Hakimiyyət yəni hadisələrin üstünə gedib, bütün axıra qədər müəyyən məsələlərin nə qədər hakimiyyətin özü üçün çətin olmasına baxmayaraq, açılmasının tərəfdarı olmalıdır ki, sabah hakimiyyətə qarşı hər hansı mənfi fikir və ya hakimiyyətə qarşı hər hansı bir şübhə qalmasın. Fevralın 5-də sözü gedən generalların işi üzrə Sabunçu rayon məhkəməsində keçirilən prosesdə vəkillər hakimdən onların əmlaklarına həbsin götürülməsini də istəyiblər. Məhkəmə vəsadəti hələlik baxılmamış saxlayıb. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov 2015-ci ildə vəzifədən azad edilib, bu nazirlik ləğv edilib və nazirliyin 20-ədək yüksək rütbəli əməkdaşı həbs olunub. Onların bir qrupu artıq 3 ildən 12 ilədək azadlıqdan məhrum edilib. Daha bir qrupun işi üzrə isə hazırda proses davam edir.